Sabahınız xeyirli olsun dəyərli izləyicilərimiz, xoş gördük sizi. Həkim işi komandası olaraq bugün də sizin sağlamlığınızı qorumaq üçün və ən əsası bu yolda doğru düzgün tibbi maariflənməyiniz üçün yenə də bir-birinə maraqlı mövzularla qarşınızdayıq və güvəndiyimiz həkimlərlə qarşınızdayıq. Diqqətiniz bizdə olsun. Amma proqramımıza keçid almamışdan əvvəl mən ilk əvvəl istəyirəm sponsorumuza təşəkkürümü bildirim. Predo Uşaq Bezlərdir bizim sponsorumuz. Təşəkkür edirəm və əziz valideynlərimiz, bəzi məlumatları Predo Uşaq Bezləri haqqında sizin nəzərinizə çatdırmaq istəyirəm ki, çox əminliklə öz körpələrinizə məhz Predo Uşaq Bezlərindən istifadə eləyəsiniz. Predo Uşaq Bezləri mayeni keçirdən və mayeni içəridə saxlayan qatları tam təbii pambıq materialdan hazırlanmışdır və bu da sizin körpələrinizin dərisi üçün çox önəmli, çox əhəmiyyətli bir faktordur. Bundan sonra mayeni içəridə bloklayan qat isə, içəridə saxlayan qat isə super absorbent qatdır ki, sızmalardan maksimum dərəcədə qoruyacaqdır. Və ən əsası isə sizin körpələrinizin dərisi ilə bilavasitə təmasda olan bu qat unikal hava keçirdən parçadan hazırlanmışdır ki, yenə də sizin həssas körpələrinizin həssas dərisi üçün çox önəmlidir. Müəyyən problemlərdən, qızartılardan sizin körpələrinizin dərisini maksimum dərəcədə Predo Uşaq Bezlərinin bu unikal hava keçirdən parçası sayəsində qorunmuş olacaq. Və bundan başqa körpələr onsuz da gün ərzində çox hərəkətli olurlar. Onların hərəkətlərini məhdudlaşdırmamaq üçün Predo Uşaq Bezlərinin yan bantları çox keyfiyyətli hazırlanmışdır və çox elastikdir. Yəni gün ərzində körpələriniz maksimum çox rahat hərəkət eləyə bilərlər. Yəni Predo Uşaq Bezləri inanılmaz dərəcədə qurudur əziz valideynlərimiz, sonra əziz analarımız və son dərəcədə keyfiyyətlidir. Yəni tam rahatlıqla öz körpələrinizdə məhz Predo Uşaq Bezlərindən istifadə eləyə bilərsiniz. Bir daha təşəkkürlər Predo Uşaq Bezlərinə. Və mən mövzumuza keçid alım. Sırf mövzumuz ginekoloji xəstəliklərdən qadınlar daha diqqətli olsunlar. Çünki bir sıra qadınlarda bəzən qanaxmalar baş verə bilir ki, bu əksər hallarda bu qanaxmalar patoloji hal sayılır. Yəni dərhal ginekoloqa müraciət etmək tövsiyə olunur. Çünki ola bilər ki, çox təhlükəli xəstəliklərin əlaməti sayıla bilər. Bugün məhz bu mövzuda danışacağıq ginekoloji olaraq patoloji qanaxmalar haqqında. Və mən bu barədə təbii ki, məlumat vermək üçün həkim mütəxəssisimizi studiyamıza dəvət eləmək istəyirəm. Qonağımız Ankara Nümunə Eğitim və Araşdırma Xəstəxanasından dəvət olunur. Və hal-hazırda fəaliyyətini German Hospital-da davam etdirən uzman cərrah-ginekoloq Lalə Qılıçdır. Lalə xanım, buyurun. Xoş gəlmişsiniz. Necəsiniz? Sağ olun. Çox xoşdur sizi sizimizdə görməyə. Keçəyin əyləşək. Gəlin, siz keçək bu tərəfdən. Əyləşək daha rahat tamaşaçılarımıza. Ginekoloji xəstəliklərdən xüsusən də qeyd etdik ki, patoloji olan qanaxmalar haqqında məlumat verəcəksiniz. Və əziz tamaşaçılarımız, mən nəzərinizə çatdırmaq istəyirəm ki, bizim proqramımız canlı yayımlanır. Əgər suallarınız varsa, təbii ki, bizim mövzumuz patoloji ginekoloji qanaxmalar haqqındadır. Amma bütün növ ginekoloji xəstəliklərlə bağlı suallarınız varsa, 404-31-10 nömrəsinə zəng edib suallarınızı canlı yayımda Lalə xanıma verə bilərsiniz. Həmçinin Instagram səhifəmiz aktivdir. Həkim alt xətt iş Instagram səhifəsinə də suallarınızı yazıb göndərə bilərsiniz. Lalə xanım, bir daha təşəkkürlər gəldiyiniz üçün. Təşəkkür edirəm mən də sizə. Və başlayaq elə bu patoloji qanaxmalardan. Əsasən, ümumiyyətlə patoloji qeyd edirik. Normada, fizioloji olaraq da qanaxmalar nə zaman sayılır? Ümumiyyətlə, menstrual siklus başladığından qurtardığı, yəni klimaks dövrünə qədər hər qadın ayda bir dəfə 2 ilə 7 gün arasında çəkən, təxminən 10 günü keçməyən, günlük 4-5 bed 4-5 paket istifadəsindən əlavə qanaxma itkisi olmayan, bu da təxminən 80 mililitrlik bir qanaxmaya təkabül edir. Bunu keçməyən qanaxmalara biz normal menstrual siklus qanaxmalara deyirik. Bunlardan əlavə olan bütün qanaxmalar həkim tərəfindən əksi isbat edilməyincəyə qədər patolojik sayılır əslində. Bunların içində nələr girir? Klimaks dövründə olan qanaxmalar, yəni xanım klimakterik dövrə, yəni bir ildir menstruasiya görmürsə və istər ləkələnmə şəklində, istər çox şəkildə bir gün belə olsa qanaxması varsa, bu patolojik qanaxmadır. Əlavə olaraq iki menstrual siklus arasında qanaxma varsa, yəni iki ara ləkələnmələr dediyimiz qanaxmalar varsa, bunlar patolojikdir. Cinsi yaxınlıq zamanı olan qanaxmadırsa, bu da yenə eyni şəkildə. Menstrual siklus başlamadan öncə
qəhvərəngi ləkələnmədən tutun da ciddi uzun çəkən qanaxmalara qədər. Yəni, həm miqdarı, həm rəngində, yəni normal fiziolojik olan, hər zaman olan qanaxmadan əlavə olan bütün qanaxmalar əksi ispat edilincəyə qədər patolojik qanaxma sayılır. Əksi ispat edilmək, yəni ki, mütləq vaxtında əgər belə problemlər varsa, vaxtında düzgün həkim mütəxəssisə müraciət etmək lazımdır ki, bu qanaxmanın fizioloji və yaxud da patoloji olmağı artıq həkim tərəfindən müəyyənləşdirilsin təbii ki. Başlayıq elə əsasən hansı, mən qeyd elədim ki, əvvəldə bir sıra təhlükəli xəstəliklərin xəbərçisi ola bilər. Başlayıq istəyirsiniz, hansı xəstəliklər nəticəsində məhz patoloji qanaxmalar yaranır? Öncəliklə, ən bəsidi, yəni hər qadının başına gələn kiçik bir hamiləlik təhlükəsindən, düşük təhlükəsində də bu cür qanaxmalar ola bilir. Yəni, uşaq, hamiləliyin ilk dövrlərində uşaqlıq daxilinə, dölün yerləşməsinə aid fiziolojik, anatomik olan qanaxmalar ki, biz buna yerləşmə qanaxmaları deyirik, bu zamanlarda da qanaxmalar ola bilir. Hamiləliyin ilk 3 ayında yenə düşük təhlükələri yarandığı üçün yenə bu aylarda da qanaxmalar ola bilir. Boru hamiləlikləri əslində xalqımızın ən çox bilməsi gərəkən əməliyyatdan göstəriş olmasına baxmayaraq, vaxtında müalicə ilə əməliyyata lazım olmadan da yenə eyni şəkildə bu xəstəlikdən, bu uşaqlıqdan kənar hamiləliklərdə də yenə eyni şəkildə bu simptomlar ola bilir. Nətər olur, xəstə gəlir, normal menstrual siklusum gecikdi, mən test elədim, müsbət çıxdı, 3 gün, 5 gün keçdi, məndə ləkələnmə şəklində qanaxma oldu, yəqin açılış oldu deyə ümid etdim. Amma 10-15 gündür ki, keçib mənim ləkəm davam edir, evdə də test edirəm, müsbət çıxırsa, o zaman mütləq şəkildə həkimə müraciət etmək lazımdır. Bu bir boru hamiləliyinin ya da uşaqlıqdan kənar bir hamiləliyin xəbərçisi ola bilər. Onun üçün də bunlar boru hamiləlikləri əslində çox sıx görülməsinə baxmayaraq, düzgün və vaxtında müalicə ilə heç bir əməliyyata və orqan itkisinə səbəb olmadan tamamilə konservativ müalicə ilə, medikamentoz müalicə ilə keçən bir proses olduğu üçün əhəmiyyətlidir. Bir digər qanaxmalarımız uşaqlığın aid patologiyalar. Biz bilirik ki, bütün ginekoloji orqanları sıralasaq, uşaqlıq, uşaqlıq yolları, uşaqlıq boynu və boru və artımları, yəni uşaqlıq və artımlarıdır. Amma uşaqlıqda baş verən qanaxmalar bizi ən çox qanaxma simptomu şikayətini gördüyümüz üçün daha tez biruzə verir özünü. Bunlardan biri də uşaqlığın miyomalarıdır. Miyomalar uşaqlığın xoş xasiyyəli şişləridir. Yəni, hər 4 qadından birində mütləq şəkildə biz bunu görürük. O demək deyil ki, hər 4 qadından birini mütləq əməliyyat eləmək lazımdır. Bunlarda da biraz sonra danışacaq əməliyyata mütləq göstərişlər var, amma öncəliklə miyomalar, qısaca danışaq, miyomalar uşaqlığın xoş xasiyyəli şişləridir. Bunlar bəlirləşməz. Nətər üzümüzdə, dərimizdə xal varsa, bu da uşaqlığın xoş xasiyyəli lorudur da desək, xalıdır və bunlar böyük həcmlərə ulaşdığı üçün, ciddi miqdarda qanaxma verdiyi üçün, aid olduğu toxumalara çox ciddi baskılar yaratdığı üçün baskı simptomlarına görə simptomlar verə bilir. Onun üçün də ciddi qanaxmalar yaradır. Amma mioma elə bir şeydir ki, hər səfərində mən bunu misal çəkirəm, xəstə heç uzun müddət heç xəbəri də olmur bu miomadan, böyüyür, bütün qarın boşluğunu doldurur, kompensator mexanizmalar dövrəyə girir, ürək daha çox taxikardiyayla bunu, bu qanaxmanı tənzimləməyə çalışır və xəstə ciddi qanaxmalarla 5-6 qrama düşən qanaxmalarla gəlir ki, o zaman artıq mütləq şəkildə cərrahi əməliyyata göstəriş olur. Amma yenə də qeyd etdiniz ki, miyomalar bəd xasiyyəli şişə keçmir. Bəd xasiyyəli şişə keçmir. Miyomalarda bədləşmə çox azdır, 1/1-dən də aşağıdır. Bunun ancaq biz ginekoloqlar müalicəvi və müayinəvi diaqnostik vasitələrlə diaqnoz qoya bilirik. Sürətli böyüyən miyomadırsa, düzənsizdirsə, doplerində qanlanması çoxdursa, onun spesifik, yəni həkimi maraqlandıran spesifik simptomları mı ki var ki, biz bunları bilirik. Bu zaman bədləşmə 1/1 də olsa ola bilər. Çox geniş yayılmış olan yumurtalıqların polikistoz sindromu. Bu zamanda ola bilərmi qanaxmalar? Polikistoz nədir? Uzun müddət o xəstədə ovulyasiya yoxdur deməkdir. Polikistoz əslində bir xəstəlik kimi görünsə də bir quruluşdur. Necə bunu hər zaman xəstələrə də misal çəkirəm. Nə tər ki, bəzi insanlar ömür boyu qəbizlik problemi ilə yaşayırlar. Sulu qidalar yemədən, əlavə su qəbul etmədən, nə tər bağırsaqları işləmirsə, yumurtalıqlar da əslində bir yöndə qəbiz kimi
simptom verir ve özünü ovulasiya olmadan, yani yumurtlama olmadan gösterir ve aynı şekilde androgen dediğimiz kadınlıktan elave olan kişilik hormonlarının seviyesinde artışa bağlı simptomlarla özünü gösterir. Saç dökülmesi, yüzde tükülenmeler, sivilcelenmeler, sızanakların çıkması, kökelme kimi proseslerle gittiği için yine düzensiz menstrual siklus larla özünü gösterdiği için olan menstrual sikluslara da şiddetli şekilde kanaxmalarla özünü bir üzere verebilir. Diğer bir problem bizim tamaşaçılarımız da bize bu sualla çok müracaat edilir. Endometrioz hastalığı hakkında. Endometrioz zamanında bu cür patoloji kanaxmalar olabilir mi? Endometrioz uşaqlığın daxili təbəqəsi endometriumun uşaqlıqdan kənar her hansı bir organa yayılması şeklinde verilen addır. Bunun uşaqlıqda olan forması var ki, əzələ təbəqəsinin yerleşmesiyle xalq arasında endometrioz deyilsin de tibbi adıyla adenomiyoz xəstəliyidir. Yine yumurtalıqlarda olduğu zaman şokolat kistalara dediğimiz endometriomalar yine özünü gösterir. Uşaqlıq boynuna bəzən metastaz dediğimiz yayılma kimi gösterebilir. Bəzən bu da disfunksional qanaxmalar yaradabilir, ləkələnmə şəklində qanaxmalar yaradabilir, adət dönemi öncəsində ya da ovulasiya vaxtında şiddətli dismenora dediğimiz menstrual siklus ağrıları yaradabilir. Onun için de o da əhəmiyyətlidir. Ve aziz tamaşaçılarımız, mən bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, bizim bugünkü mövzumuz qadınlarda ginekoloji patoloji qanaxmalar haqqındadır. Ve qonağımız isə Ankara Nümunə Eğitim ve Araşdırma Xəstəxanasından dəvət olunmuş ve hal-hazırda fəaliyyətini German Hospital'da devam etdirən uzman cərrah ginekolog Lalə Kılıçdır. Əgər suallarınız varsa, ümumiyyətlə bu patoloji qanaxmalarla bağlı ve həmçinin bütün növ ginekoloji xəstəliklərlə bağlı suallarınızı bizim Instagram səhifəmizə göndərə bilərsiniz. Həkim alt xətt işi Instagram səhifəmiz ve həmçinin 404-3110 telefon nömrəmizdə aktivdir. Ginekoloji xəstəliklərlə bağlı bir də təkrar edim. Suallarınız varsa buyurub canlı yayımda Lalə xanıma suallarınızı yönləndirə bilərsiniz. Və Lalə xanım, digər bir səbəblər kimi ola bilər, mən o sualı vermək istəyirəm sizə. Ümumi hormonal balansın pozulması nəticəsində, qalxana bənzər vəzidə müəyyən problemlər nəticəsində də yenə bu qanaxmalar baş verə bilərmi? Qalxanavari vəzi ya da digər tibbi adıyla tiroid vəzisi əslində bütün orqanizmanı idarə edən bir hormondur. Yəni ürəkdən tutun da saça dırnağa qədər öz təsirini göstərən bir hormondur. Əlbəttə ki bunun disfunksiyalarında əlavə yəni bəd xasiyyəli xəstəliklərindən tutun da xoş xasiyyəli xəstəliklərinə qədər tiroid yəni qalxanavari vəzinin funksiya pozğunluqlarında hormonal pozğunluqlar yaranır. Olan qanaxma miqdarında artış yarana bilir. Yenə digər başqa bir endokrinoloji xəstəlik olan yenə şəkər xəstəliyində də əlavə şəkər xəstəliyi demək əlavə çəki deməkdir. Əlavə çəki demək artıq estrogen hormonu deməkdir. Əlavə estrogen hormonu da yenə bir çox uşaqlıq xərçəngindən tutunda, uşaqlıq hiperplaziyalarından tutunda əslində bir çox xəstəliyə zəmin hazırlayır. Onun üçün də yenə bu endokrinoloji xəstəliklərdə də biz çox sıxlıqla görürük. Əlavə olaraq poliplərdir. Poliplər uşaqlığın xoş xəstəliyi və yumuşaq şişləridir. İçi boş bütün orqanlarda biz polipləri görürük. Mədə həzm sistemində, mədə içərisində, bağırsaqlarda, 12 barmaq bağırsağında bunların adı polipdir və bu bəzən qulaq burun boğaz xəstəliklərində də meydana gələn bir xoş xasiyyəli şişlərdir. Bunlar çox böyük həcmlərə ulaşdığı zaman qanaxma yarada bilir. Çox kiçik həcmlərdə belə heç bir patologiya yaratmasa da düzensiz ara ləkələnmələr, əlaqə sonrasında ləkələnmələr yaradır. Bəzən xanım gəlir, əlaqə sonrasında qanaxmam olur. Biz baxırıq ki, ciddi bir patologiya yoxdur. Sadəcə uşaqlıq boynundan saplı, sallanan 2 santimlik polibi var və bu da əlaqə sonrasında üzərində olan təhriş səbəbi ilə qanaxma ləkələnmə verə bilir. Yəni bu bəzən hər zaman qorxuducu olmaya bilir. Bunlar xoş xasiyyəli olanlardır. Bir də bəd xasiyyəlilər vardır ki, və bəd xasiyyələrə yəni gedişatla çevirə bilən xəstəliklərimiz vardır ki, biz bilirik ki, uşaqlıq boynu xərçəngləri yenə əslində özünü ləkə ilə göstərməsinə baxmayaraq ciddi qadın həyatını təhlükəyə salan və son zamanlarda çağın xəstəliyi olaraq görülən uşaqlıq boynu xərçəngləri də eyni zamanda patoloji qanaxmalar yaradır. Onun üçün də hər qadın mütləq şəkildə evləndikdən sonraki ilk 1-2 il ərzində pap smir deyilən uşaqlıq boynundan bir fırça vasitəsilə yaxıma götürülərək biz bunu özəl spesifik şüşələrə yayaraq, fiksi edərək bunu histopatologa göndəririk və histopatolog da bunu özəl boyalarla mikroskop altında incələyərək əlavə olaraq burada xərçəng və xərçəngvari hüceyrələrə keçiş varmı, ona bənzər bir proses varmı, onun diaqnozunu qoymaq üçündür. Biz bilirik ki,
human papilloma virusla beraber gidişatı, muayeneleri, diagnostik muayeneleri aparmalıdır bunların. Yine bəzən heç bir patologiya yaratmır. Xanım uzun müddətdir qanaxmayla gəlir. Gəlir bir ultrasəs həkimi tərəfindən təsadüfən və ya da bir ginekoloq tərəfindən müayinə edilir. Baxılır ki, uşaqlıq divərində qalınlaşma var. Bu qalınlaşma polip zəminində ola bilər, hiperplaziya zəminində ola bilər. Yəni bu hiperplaziyaya görə də bunlar da xoş xasiyyəli, bəd xasiyyəli olduğu üçün də bu hiperplaziyalar da yenə patoloji qanaxmalar yarada bilir. Əziz tamaşaçılar, indi hal-hazırda bizim bir sujetimiz var. Buyurun izləyin. Sağlamlığınızı Alman dəqiqliyinə etibar edin. German Hospital. Əziz tamaşaçılarımız, biz davam edirik. Mən bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, bizim mövzumuz qadınlarda olan ginekoloji, patoloji qanaxmalar haqqındadır. Qonağımız isə Ankara Nümunə Eğitim və Araşdırma Xəstəxanasından dəvət olunmuş və hal-hazırda fəaliyyətini German Hospitalda davam etdirən uzman cərrah ginekoloq Lalə Qılıçdır. Və Lalə xanım, biz davam edirik mövzumuzda. Qadınlar biz hormonal dəyişikliklər nəticəsində qeyd elədik ki, yaranır. Həmçinin qadınlar hamiləlikdən qorunmaq üçün bəzi hormonal preparatlar istifadə edirlər, bəzi müəyyən üsullardan istifadə edirlər. Bu da gətirib çıxara bilərmi həmin patoloji qanaxmalara? Əlbəttə çıxarda bilər. Bu, öncəliklə bunu deyim, hamiləlikdən qorunmaq üçün uşaqlıq daxili spirallardan tutun da, oral kontraseptik dediyimiz, ağızdan qəbul edilən gündəlik tabletkalar var ki, tablet həblər var ki, bunlar da bizi hamiləlikdən qorunmaq üçün istifadə üsullarımız arasındadır. Bunların bəzən səhv istifadəsi, spiralın uşaqlıq daxilində yerini dəyişdirməsi, olması gərəkən qoyulduğu yerdən daha aşağı nahiyələrdə yerləşib ləkələnmə şəklində qanaxma yaratması, yenə bəzən xəstələr dərmanlarını yadından çıxardırlar, bir gün ərzində içməməsi bilə o hormonal düsturu pozur və qanaxma yaradır. Adicə spiral heç bir patologiya yaratmasa bilə biz bilirik ki, qanaxma miqdarını artırır. Məsələn, 3 gün normal menstrual siklus görən qadın menstrual siklusu 5 günə qədər çıxa bilir. Günlük 3 ped istifadə edən xanımda bu 5 pedə qədər çıxa bilir. Yəni biz bilirik ki, ciddi bir əks göstərişi yoxdursa əlbəttə istifadə edilə bilər, amma normal qanaxma miqdarında və vaxtında biraz uzama yarada bilir. Bu da patolojik sayılmır əslində. Amma bu kontraseptik dərmanlar, hormon istifadələri, nəinki ginekolojik dərmanlar, ən çox bilinən, əslində ən çox yaddan çıxarılan bir dərman vasitəmiz var. Sedativlər, sakitləşdirici dərmanlar, antipsikotiklər, depressiya dərmanları. Bunlar da prolaktin hormonunda bəzi dəyişiklik yaratdığı üçün yenə siklus pozğunluqları yarada bilir. Onun üçün bunlar əhəmiyyətlidir. Mütləq həkimə müraciət etdiyimiz zaman bizim ən birinci suallarımızdan biridir ki, hər hansı bir dərman istifadə edirsənmi? Yəni, adi bir sakitləşdirici belə bu səbəblərə gətirir. Bəli, uzun müddətli yüksək dozlarda sakitləşdiricilər belə disfunksiyalar, adət düzənsizlikləri yarada biləcəyi kimi qanaxma miqdarında da artış yarada bilir. Onun üçün çox əhəmiyyətlidir bu dərmanların istifadəsi. Biz patoloji danışırıq. Doğuşdan sonra fizioloji olan qanaxmalar olur. Bu da patoloji hal ala bilərmi? Nə zaman artıq bunu patoloji qanaxma hesab eləmək lazımdır? Belə deyək, zaxılıq dövrü dediyimiz, yəni doğuş sonrasında 40 günə qədər, bəzən bu 50 günə qədər uzayır qanaxmalar, normal fizioloji qanaxmalar sayılır. Amma zaxılıq qanaxması gedərək özünün rəngi açıqlıqla, açılaraq gedən, miqdarında azalma ilə gedən bir qanaxmadır. Əgər bu 40 günlük, 45 günlük müddətdə hər hansı bir qanaxma miqdarında laxtalı qanaxma varsa, miqdarında artış varsa, daha çox ped istifadəsi varsa, mütləq o da patoloji qanaxma sayılır. Amma süt dövründə də, yəni əmzirmə dönəmində də biz belə patoloji qanaxmaları görə bilirik və yaxud da heç adət
görməyə də bilər xanım süt verdiyi üçün, amma bu yenə də onu qorumur. Bunu da əhəmiyyətlə vurğulamaq istəyirəm. Yəni süt verirəm, mən bu hamiləlik başıma gəlməyəcək deyə bundan yəni rahat olmasınlar. Südün özü də qoruyucu bir vasitə deyil, hər nə qədər xalq arasında belə bilinsə də, bu dövrlərdə də patolojik qanaxmalar yarana bilir. Müraciət elədikdə müayinə, müalicə üsullarından istəyərdim, biraz məlumat verəsiniz. Öncəliklə, biz ginekoloqlara ildə bir dəfə, bilirəm qadınlar bir diş həkiminə, bir də ginekoloqa getməyə xoşlamırlar. Bizə də gəlirlər, müayinə stoluna çıxardığımız zaman, doktor, heç xoşlamıram, elə üzümüzə deyirlər, amma həyat qurtardığı üçün mütləq şəkildə ən azından evləndikdən sonraki bir il ərzində bir dəfə də olsa, ondan sonraki illərdə də ildə bir dəfə ginekoloji müayinədən keçməliyik. Buna müraciət etdiyimiz zaman, ümumiyyətlə, qanaxma hər zamankindən qadın öz bədənində yaranan hər şeyin əslində xəbəri olur. Amma əhəmiyyət vermirik, nə qədər bir ruzə versə də orqanizmamız, biz əhəmiyyət vermirik bəzən və bu qanaxmalar gedərək ciddi bir hal alır. Ginekoloqa müraciət etdiyimiz zaman bəzən gec olur, təkərləkli stullarla gətirilir, yəni bu vəziyyətə gəlməsinlər, ildə bir dəfə ginekoloji müayinədən keçsinlər. Bizim müayinəmiz bəsit bir ginekoloji güzgü müayinəsi və ardınca da əgər pap smir dediyimiz uşaqlıq boynu smiri götürülməyibsə, istər patolojik bir şübhəmiz olsun, istər olmasın. Mütləq hər qadından, heç olmasa 2 il ərzində bir dəfə pap smir götürülməlidir. Yaş burada, yaş faktoru. Evləndikdən sonraki müddətdə, bundan öncəliklə 35, daha öncələrdən ileri yaşlarda deyirlər, 35 yaş üstü deyirlər, amma artıq elə deyil. Artıq uşaqlıq boynu xərçəngləri bir neçə gün öncə bir 83 təvəllüdlü bir xanıma uşaqlıq boynu xərçəngi diaqnozu qoyduq. Yəni artıq bu yaş qrubuna bağlı deyil, evləndiyi ilk 1-2 il ərzində ginekoloji müayinələrə başlayıb pap smir götürülməlidir. Onun üçün əlaqə sonrasında ləkələnmə əhəmiyyətli də deyirik. Mütləq şəkildə yaş qrubu artıq əhəmiyyətini itirib. Ginekoloji müayinə əsnasında biz daha sonra ginekoloji ultrasəsdən istifadə edirik. Ginekoloji ultrasəs bir ginekoloqun əli ayağıdır. Onunla əslində 90% diaqnozu biz qoyuruq. Ginekoloji ultrasəs əsnasında patologiyaları aşkar edirik. Şübhəli hallarda biz biopsi götürə bilirik. Uşaqlıq divarında qalınlıq var. Hiperexogen bir sahə var. Bir səbəbini bilmədiyimiz orada bir törəmə görürüksə, bu zaman biz həm biopsi məqsədi ilə, həm müalicəvi məqsədi ilə, həm diaqnoz, həm müalicəvi məqsədi ilə biopsilər götürə bilirik. İstər anesteziya altında, istər yerli anesteziya altında, ya ümumi anesteziya altında xəstənin şikayətinə görə, istəyinə görə bunu davam etdirə bilirik. Biopsiləri götürürük və bu biopsilər əsnasında biz diaqnoz qoya bilirik. Bəzən isə başqa patologiyalarda belə bizim çox istifadə etdiyimiz histereskop denilən bir yöntəm var. Histereskop ucunda mikroskop olan bir qələm kimi bir nazilikdə bir alətdir və bu alətlə uşaqlıq daxilini biz görüntüləyib, orada olan polipləri, submukoz dediyimiz daxilinə yerləşən miyomları, əlavə olaraq olan ara kəsmə pərdələri ki, biz bilirik ki, bu sonsuzluq da yarada bilir bəzən bu pərdələr. Həm diaqnozunu qoyub, həm o anda müalicə edə bilirik. Onun üçün əslində çox da başqa diaqnostik müalicələrə ehtiyac olmadan bu 1-2 vasitə əslində 190 diaqnozunu qoyuruq biz ginekoloji xəstəliklər. Lalə xanım, biz bu mövzumuza davam eləyəcəyik, amma bizim artıq Instagram səhifəmizə çoxlu sayda suallar gəlməyə başlayıb. Mən istəyirəm onları səsləndirim. Deməli, məndə 3 dəfə inkişafdan qalmış hamiləlik baş verib. Üçü də 7-ci həftəsi bitən kimi həkim hər şeyin normal olduğunu qeyd eləsə də 7-ci həftədə artıq inkişafdan qalıb. Axırıncıdan sonra 2 ay sonra sikl olmurdu. 6-cı gündür ki, artıq sikl gündə bir dəfə ləkə formasında gəlir. Bunun altında ciddi bir səbəb ola bilərmi? Nə məsləhət görürsünüz? Arda-arda düşüklərdə bizim ən çox ağlımıza gələn genetik xəstəliklərdir. Biz bilirik ki, insan orqanizması nətər biz qrip olduğumuz zaman öskürəklə, bəlğəmlə onu atmağa çalışırıqsa, əslində anormal yaranmış döldə belə biz bədən onu düşüklə nəticələndirib, o patoloji hamiləliyi sonlandırmağa çalışır. Əgər arda-arda düşüklər varsa, mütləq şəkildə ginekoloq tarafından ətraflı araşdırmalar aparılmalıdır. Bu həm genetik xəstəliklər üçün, həm də qan laxtalanma faktorlarından tutunda uşaqlıq daxilində yaranmış bir, bayaq, biraz öncə bəhs etdiyim kimi bir pərdələr, yarım pərdələr bunlar da bunlara gətirib çıxar. Onun üçün bir ginekoloji müayinədən geçməlidir. Amma bu düşüklərdən sonra
Təmizləmə vasitəsi ilə uşaqlıq daxili təmizlənmək üçün küretaj işləminə məruz qalınıbsa, buna bağlı da menstrual siklus pozğunluqları yarana bilər. Heç bununla əlaqəli olmasın, stresdən tutun da hər cür hormonal problemlər də menstrual siklus pozğunluğu bu şəkildə yarada bilər. Onun üçün mütləq şəkildə müalicə üçün həkimə müraciət etmək lazımdır. Digər bir sualımız, məndə follikul problemi var, müalicə alıram. Amma yenə də ultrasəs müayinəsində follikul görsənmir. Bu necə baş verir? Yəni, nə məsələt görürsünüz? Müalicə alırım, amma yenə də effekt yoxdur. Təbii ki, burada tək bir sualla bizim də əlavə verəcəyimiz suallar var. Qadının yaşı, çəkisi, əlavə bildiyi xəstəlikləri varmı, ultrasəs müayinəsində uşaqlıq normalmı? Bunları bildikdən sonra əslində cavab vermək daha düzdür. Amma yenə də follikul yetişir, partlamırsa, bunun altında bir polikistoz xəstəliyi mi var, bir qalxanavari vəzinin problemi var, bir hiperprolaktinemi dediyimiz süt vəzisi olan prolaktin hormonunda yüksəklik mi var? Bunun diaqnozu qoyulduqdan sonra əlavə süni vasitələrlə ki, bunlara medikamentoz müalicələr gəlir, follikul yetişdirmək çox da çətin bir şey deyil əslində. Onun üçün də o da düzgün şəkildə müalicəsi başlatılmalıdır artıq. Digər bir sualımız, 23 yaşım var, 1 il 6 ayda ailəliyəm. İndiyə qədər hamiləlik baş verməyib, qan analizində prolaktin hormonu yüksək çıxdım. Müalicə olunmalıyammı? Ümumiyyətlə, biz kimə sonsuzluq deyirik ya da kimlərə biz müalicə başlamalıyıq? Öncə bundan biraz danışaq. Evlilik müddəti bir ili keçmiş. Bu bir il ərzində düzənli cinsi yaxınlığa baxmayaraq, uşaq sahibi olmayan cütlüklərə biz sonsuzluq xəstəliyinə danışa bilirik və bir il 6 ayda artıq kafi miqdarda vaxtdır ki, uşaq olmaması üçün patoloji qəbul edilən vaxtdır. Bunun altında bir çox səbəb ola bilər. Hormonal vəziyyətindən tutun da, həm burada ər-arvad ikisi bərabər, iki cütlük də bərabər müayinə edilməlidir. Bir androloq tərəfindən mütləq şəkildə həm yolda, həyat yoldaşı, həm də özü ciddi müayinədən aparılmalıdır. Lali xanım, bizim bir telefon zəngimiz var, qəbul eləyək. Alo. Salam. Salamlayıram sizinlə qonağınızı da. Sualım var idi qonağınıza. Buyurun, sualınızı verin. Deməli, müayinədə olduğum müddətdə uşaqlıq boynunda qızartı görsənibdir. Onu jultiya kimi qeyd etdilər həkimlər. Yəni, yüngül müalicə götürdüm vaspaliniyə qarşı və bilmək istəyirdim ki, yəni eroziya öz-özünə keçə bilərmi, yaranma səbəbi nə ola bilər? Bir də qeyd edir, okumuşdum hardasa ki, hamiləlik dövrü baş verdisə, əgər ana özü öz bətnini, yəni özü öz orqanizmini sağaldır hamilə olduğu müddətdə. Yəni, o düzgünmü qeydiyyatdır? Bu haqda məlumat edəyəm, zəhmət olmasa. Təşəkkürlər sualınıza görə. İzləyicimizə çox təşəkkür edirəm bu sualına görə. Əslində, ən çox bilinən səhvlərdən biri olduğu üçün bu sualın verilməyə əslində yerinə düşdü. İkinci sual gəlirəsiniz. Uşaqlıq boynunun eroziyaları əslində bizim o qədər də qorxmağımız gərəkən bir şey deyil. Eroziya yara deməkdir. Bir yerdə bir qızarıqlıq varsa, onun səbəbi tapılmalıdır. Nə tər ki, biz mədəmizdəki qızarıqlığı endoskopik vasitələrlə bilirik ki, belə bir səbəbini tapmaq üçün. Oradan kontrol biopsi götürürük, onu əkilməyə göndəririk. Biz onun nəticəsində gəlirsə, uşaqlıq boynu eroziyalarının da çox da invaziv olmayan, çox da girişimsəl olmayan bəsit bir testi var ki, o da pap smirdir. Şübhəli sahədən fırça ilə yaxma götürülür, mikroskop altında baxılır. Daha böyük yaradırsa, kolposkopi denilən vasitələrlə, yəni uşaqlıq boynunun çox sayda ölçüsündə böyüdülərək, ora mikroskop vasitəsilə baxılaraq, dəqiq olaraq şübhəli olunan sahədən kontrol biopsi götürülüb, bunu əkilməyə göndərib baxıla da bilər. Amma yüngülcə qızarıqlıq, pap smir testi normal çıxan xəstələrdə bilə xalq arasında çoxdur. Yandırılması, bu eroziyanın dondurulması, bunları biz nə vaxt edirik? Əgər simptom verirsə, xanım səbəbi bilinməyən şəkildə bütün müalicələrə baxmayaraq uşaqlıq boynundan eroziyası ola-ola ciddi vaginal axıntıları varsa, əlaqə əsnasında ləkələnmə verirsə, o zaman bunları müalicə etməliyik. Yoxsa pap smir testi götürülüb və pap smir normaldırsa
konservatif olarak o yaranı dondura da bilir. Kriyo dediğimiz yöntemlerle dondura da bilerek. Ama her gördüğümüz yaranı dondurmaya ve ona ciddi bir erozya adı almaya, tampon muayeneleri dediğimiz günlük hem maddi mənada xəstəni yoran hem de mənəvi mənada qorxudan yöntemlerle bu müasir tipte artık bunların yeri yoxdur. Daha çox erozya varsa ildə bir defa pap smear. Eğer eroziyadan həkim şübhələnirsə, human papilloma virusu ait HPV testine ait testler mənfidirsə, smear də normaldırsa, onun altında yatan bir səbəb olmalıdır. Onu araşdırmaq lazımdır. Kolposkopik yöntemlerde de şübhəli bir sahə görürsə, kontrol biopsimizdə təmizdirsə, o zaman artık başka müalicəyə ehtiyac yoxdur. Bədən öz-özünə bunu təmizləyə bilərmi deyə soruşdu. Təbii ki, bu bir yaradır. Bu bir vaginal infeksiyada da ola bilər. Hamiləlikdə də keçici uşaqlıq boyunda fizyolojik dəyişikliklər yarandığı için o sahə qızarıq görünə bilər. Yəni, hər gördüyümüz eroziya patolojik deyil, qorxulu deyil, xərçəng yaratmaz. Və qeyd etdiyiniz kimi, doğru bilinən yanlışlardan yandırmaq üsulu ilə müəyyən yerli sularla bilmədiyiniz bir şeyi yandırmırıq. Əgər lazımlı qədər diaqnoz qoyula bilməyibsə, sadəcə mən getdim, eroziyamı yandırdım, 3 il keçdi, uşaqlıq boyunu xərçəngi ilə gəldim deyilirsə, bu artıq ciddi patoloji səhvdir. Və digər sualımızı səsləndirmək istəyirəm. Məndə birinci hamiləli 7-ci həftəsində açılış oldu və sonra cərrahi müdaxilə ilə təmizləndikdən sonra menstrual sikl olmamış, yenə hamilə qalmışam. Artıq 8 həftəlikdir. Gələcəkdə problem ola bilərmi? Xeyr, ola bilməz. Bu da yenə bizə suallar soruşulur. Bir düşüklə nəticələnmiş xanımlar gəlir. Mən 1 ilə qədər qorunmalıyam mı? 6 aya qədər qorunmalıyam mı? Xeyr. Qorunmağa ehtiyac yoxdur. Əgər bu düşüyün səbəbi bilinməyən bir düşüktürsə, qorunmağa ehtiyac yoxdur. Amma xanımın arda-arda 2-3'ün üzərində düşükləri varsa və uşaqlıqda da ultrasəs müayinəsində də nəsə patolojik bir şübhə varsa, o zaman diaqnostikası qoyulduqdan sonra hamilə qalmağa məsləhət görülür. Sadəcə elə belə bir dəfə düşük olub, səbəbi bilinmir ki, bunların da ən böyük səbəbləri döl yarandığı zaman, qüsurlu döl yarandığı üçün bədən bunu atmağa çalışır. Bu, o hadisəyə görə baş vermiş bir şeydir. Ətraflı müayinəyə, müalicəyə, bunun üçün əməliyyata ehtiyac yoxdur. Hamilə qala bilər. Təbrik edirik. Sağ-salamat qucağına alsın deyir. Hə, nə gözəl. Bizim ümumiyyətlə eroziya ilə bağlı bir çox suallarımız var ki, eroziya hamilə qalmağa mane ola bilərmi? Əgər eroziya səbəbin dediyim kimi əhəmiyyətlidir. Bir uşaqlıq yolu infeksiyasına bağlı bir eroziyadırsa, əlbəttə ki, yox. Smear testini götürdük, orada xərçəng və xərçəngvari proseslər yoxdursa, hamilə qalmağına bir əks göstəriş yoxdur. Digər bir sualımız, mən 7 aylıq hamiləliyim preeklampsiya ilə nəticələndi, 5 ayda artıq. Mən nə vaxt hamilə qala bilərəm yenidən? Hansı müayinələrdən keçməliyəm? Təbii ki, bu doğuşun şəklinə bağlıdır. Preeklampsiya nə deməkdir? Ana bətnindəki körpənin toxumalarının əslində bizim bədənimizin verdiyi reaksiyadır. Mikroanjiopatiya dediyimiz bir hadisədir. Yəni damar cidarından başlayan mikroskopik bir hadisədir. Yəni bu xanımın yediyi, içdiyi ilə əlaqəsi yoxdur. Təbii ki, təzyiq profilaktik nəzarət altında saxlanılmalıdır, amma bir sonraki hamiləliyində də belə bir risk yarana bilər. Yəni 3 ildə ara versə bu risk olacaqsa olacaq. 5 ildə ara versə bu risk olmayacaqsa olmayacaq. Onun üçün də əgər çəki artışı varsa bunu tənzimləsin. Əlavə olaraq bir də təbii doğuş şəklinə də bağlıdır. Biz bilirik ki, keysəriyyə ilə olan doğuşlarda ən azından 2 ilə qədər hamiləlik tövsiyə edilmir. Həm çapıq nahiyəsinin özünü bərpa etməsi üçün, həm də qadın orqanizmasının, uşaqlığın özünü tam bərpası üçün əhəmiyyətli bir şeydir. Amma normal doğuş olmuşsa ən azından bir 6-7 aylıq həm fiziyolojik olaraq, həm psixolojik olaraq xanımın özünü toparlaması üçün bir vaxt ayırmaq lazımdır. Ondan sonra hamilə qalına bilər, daha sıx nəzarətdə ola bilər. İnşallah bir daha başına bu şəkildə belə bir şey gəlməz, bir şanssızlıqdır. İnşallah. Və əziz tamaşaçılarımız, mən bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, bizim qonağımız Ankara Nümunə Eğitim və Araşdırma Xəstəxanasından dəvət olunmuş və hal-hazırda German Hospitalda çalışan uzman cərrah ginekoloq Lalə Qılıçdır. Əgər sizin suallarınız varsa Lalə xanımam, 404-31-10 nömrəsinə zəng edib suallarınızı verə bilərsiniz. Bütün növ ginekoloji xəstəliklərlə bağlı və həmçinin Instagram səhifəmiz aktivdir. Həkim alt xətt iş Instagram səhifəmizə də suallarınızı göndərə bilərsiniz. Və mən yenə də suallarımızı səsləndirim. Mən 21 yaşım var, hamiləyəm, sancılarım çox olur, həddindən artıq belim ağrıyır. Bu nə səbəbdən ola bilər? Nə məsləhət görürsünüz? Xanım neçə aylıq hamilə olduğunu onlara yazmayıb. Təəssüf ki. Amma gəlin belə deyək. Hamiləlikdə test müsbət göstərəndən sonra 9 ay doğuşa qədər ağrılar ola bilər.
Bunlar həkim tərəfindən fizioloji qəbul edilmədiyi müddətcə əslində patolojikdir, əksi ispat edilməlidir, hər şeyin qaydasında olduğunu qeyd edilməlidir və ginekolojik olaraq hamiləlikdə olan ağrılar əslində uşaqlığın böyümə ağrısı da ola bilər. Biz bilirik ki, uşaqlıq 80 qramlıq bir orqandır. Döl böyüdükcə uşaqlıq orqanı da böyüyəcək. Bu böyüməyə bağlı əzələ təbəqəsindən tutun da oradakı bastığı orqanlara bağlı da ağrılar yarada bilər. Bu əslində fizioloji bir hadisə də ola bilər. Bizim üçün burada ağrının şəkli əhəmiyyətlidir. Tutub buraxan dediyimiz ritmik bir ağrı deyilsə, qan axmayla, su gəlişi ilə getmirsə, bu ağrıdan qorxmaq lazım deyil. Bu fizioloji ağrıdır. Təbii ki, yenə də həkim təyin etməlidir fizioloji ağrıdır, yoxsa patoloji ağrı olmağını. Bizim bir telefon zəngimiz var. Sevda xanım, buyurun. Alo. Eşidirik sizi Sevda xanım. Buyurun. Alo, salam. Salam. Mən doktoru salamlayıram. Sağ olsun. Elə bil ki, mənim yoldaşım doğulublar, hətta 3 gün bundan qabaq, cavabı 1 ay genetikdə, bu qan analizi. Bəli, biz eşidirik sizi Sevda xanım, buyurun. Elə bil qan analizi genetikdə, onda elə bil trosomiya mozaik formada çıxır. Elə bil ki, buna deyirlər ki, məsələn, sönü mayalanma, mən istəyirəm öz yolu ilə, məsələn, marci ilə qala bilərəm, yəni, olmadan. Tam olaraq mənə çıxan analizi deyə bilərsinizmi? Bəli, xanım. Elə bil ki, mən genetik normaldır. Bunda nəticə 46, XY 18, sonra 47, XXY, bir də 2. Aha, tam aydın gəlmədi. Aha, Sevda xanım, təşəkkürlər sualınıza görə. Belə deyək, qadın genetik olaraq 46XX-dir və kişi də 46XY-dir. Biz bilirik ki, bu genetik olaraq normal bir hadisədir. Yəqin ki, xanımın çox sayda düşüyü olub və yaxud da hamilə qala bilməyib ki, androloqo tərəfindən genetik test istənilib. Əgər genetikamızda, xromozomlarımızda genetik olaraq bir səhv varsa, bu səhv təbii ki, yenə də kodlanmaya davam edəcək. Onun üçün də əgər həkimi tərəfindən süni mayalanma vasitəsi məsləhət görülübsə, özəl yöntəmlərlə bu genetik olaraq yananan döldə genetik qüsur yaranmamaq üçün spesifik yöntəmlərlə embriyo yaradılır. Onun üçün də əgər belə bir genetik xəstəliyi varsa, bu cür yöntəmlər istifadə etmək çox da səhv deyil. Bizim daha bir telefon zəngimiz var. Samirə xanım, buyurun. Alo, sağ olun. Alo. Salam, Samirə xanım. Eşidirsiniz, sualınızı verin. Bir sual verdim ki, mən elə bir xəstəlikdən sonra məndə nəçələr də bu nədən ola bilər? Sualınız var. Yaş neçədir? 20. Menstruat siklusdan sonra mı olur ləkələnmələr? Ləkələnmə elə bir iki dəfə abort olunmuşam. Abortdan sonra əmələ gəlib. Sonra səhərdən sonra yenə də bu bir aydır. Bu tarafından yenə də görürəm ki, ləkə-ləkə gəlir. Neçə gün çəkir bu ləkələnmələr? Ləkələnmə 10 gündür. Əsasən ləkələnmə başı çox gəlir ləkə. Stresdən çox gəlir. Təşəkkürlər, Samirə xanım, sağınıza görə. Belə deyək, biraz öncəki ləkələnmə səbəblərindən əslində sayılır bu da. Yəni, menstrual siklus qutarandan sonra ləkələnməsi olur. Bunun səbəbi altında yatan bir polip də ola bilər, bir tiroid funksiya pozğunluğu da ola bilər, abortlara bağlı uşaqlıq daxilinə funksional təbəqəsi olan bazal təbəqəyə verilən zərər nəticəsində orada bir yapışıqlıq, bir sinexiyalardan da ola bilər. Onun üçün də bir ginekolojik müayinədən keçməlidir, ac qarnına həkimlə müraciət etsin, hormonal olaraq bəzi testlərinə baxılıb ona görə müalicəsi verilməlidir. Və mən Instagram səhifəsinə gələn bir sual səsləndirim. İl yarımda ailəliyə məndə uşaqlıq borusunun biri bağlıdır, digərində isə biraz açıqlıq var. Hamilə qala bilərəmmi, əməliyyat lazımdır, yoxsa müalicə edəməliyəm, nə məsləhət görərdiniz? Yəni, biraz açıqlıq ya vardır, ya yoxdur. Uşaqlıq iki dənə boru vasitəsilə biz bilirik ki, yumurtalıqlardan yumurtanı qəbul edir və o şəkildə döllənmə olur. Əgər borulardan biri bağlıdırsa, of borunun açılma ehtimalı, son zamanlarda xəstələr çox soruşurlar, getdim, borumu açdırdım, əməliyyat oldum. Bu, hər nə qədər son zamanlarda aparılan bir əməliyyat növü də olsa, 100% özünü təsdiq etmiş bir əməliyyat növü deyil. Nə üçün? Biz bilirik ki, boruların içində kirpik hüceyrəli deyilən, millimetrik hüceyrələr ki, var ki, biraz itələmə vəzifəsi ilə həm
spermanın hərəkətini, həm də yumurtanın hərəkətini tənzimləyir. Əgər bu toxumalarda yapışıqlıqlar varsa, öz funksiyasını itirib boru bağlıdırsa, o borunun açılmağının bir əhəmiyyəti yoxdur. Adicə bir borudan bir fərqi yoxdur onun. Amma o qarın boşluğundakı borunun anatomik olaraq vəzifəsi sadəcə boru vəzifəsi deyil. Onun içindəki başqa funksional hüceyrələr ki var, onlar pozulduqdan sonra bir əhəmiyyəti yoxdur. O ki, qaldı digər boruya, onun da biraz açıq ya da tam açıq olmağını histerosalpingografiya dediyimiz kontrast maddə verilərək ginekoloji müayinə əsnasında rengin vasitəsilə onu təsdiq eləmək lazımdır. Doğrudan da açıqdırmı, bağlıdırmı? Açıqdırsa, digər müalicəvi metodlarla hamiləlik üçün kömək eləmək olaraq xanıma. Yox, əgər o boru da bağlıdırsa və əhəmiyyətli şəkildə keçiricilik yoxdursa, o zaman digər bir süni mayalama vasitəsində başvurmağını tövsiyə edirik. Yenə də mayalədən sonra qeyd etdiniz. Və bizim bir telefon zəngimiz var. İradə xanım, buyurun. İradə xanım, eşidiriz. Salam. Mən həkimə sualım var deyim. Buyurun. Mən 50 yaşım var, xanım. Mənim uşaqlıqda problem var. Özünün nəticəsi olaraq belə yazılır. Fibromatoz uşaqlıq, adenomiyoz qarşı sual, qan yumurtalıqda kistoz deyil, meteorizm. Uşaqlığın da normal böyüktür, deyil, 7-8 haftəlik hamiləlik uyğundur. Mən indi nə eləməliyəm? Müalicə kömək eləyərmi və yaxud cərrahi müdaxilə onu bilmək istəyirdim. Aha. Yaş neçədir? 50 yaş. 50 yaş. Simptom Bəli. Var mı? Yəni bir şikayətiniz var mı getmisiniz həkimə, yoxsa şikayət olmadan mı? Var, həkim əvvəlləki bir plaziya var idi. 2017-nin may ayında çoxlu qan axmalar olur. Ondan analiz qaşıntı ilə götürdülər. Pis bir xərçəng hüceyrələri çıxmadı. Hı-hı. Ancaq həkim deyir ki, pasiyanın nəzarətdə olmalısınız. Bəli. Müntəzəm, amma bir 6 aydır bu ayından bura yoxlanmamışdım. Oktyabrdan uşaqlığın ölçüləri böyükdür. Təşəkkürlər, Rədə xanım. Təşəkkürlər sağınız üçün. Biraz təzə yoxlandım, yenə həmin ölçülərdir. Təşəkkürlər sağınız üçün, Rədə xanım. Öncəliklə, klimaks dövründə biz bilirik ki, uşaqlıq fiziyoloji olaraq atrofiyalaşır. Yəni, hormonları bədəndən çəkilmiş bir orqanizmada hormon olmadığı üçün də bütün orqanlar atrofiyalaşmağa üst tutur. Amma xanımda eyni şeylər olmayıb, həm də daha öncədən başına gələn belə bir hadisə var ki, uşaqlığın da hiperplaziyası var. Yəni, əgər həkim təbii ki, onu müayinə eləməmiş telefonla sadəcə əməliyyata göstəriş demək düzgün deyil, amma klimaks dövründə də yumurtalıqda kistalar çox da xoş xasiyyəli kistalar olmur. Yəni, həkimi tərəfindən uyğundursa, əməliyyata digər diaqnostik vasitələrlə biopsiləri götürüldükdən sonra, simir testləri götürüldükdən sonra əməliyyat olmağında fayda var. Və əziz tamaşaçılarımız, bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, qonağımız Ankara Nümunə Eğitim və Araşdırma Xəstəxanasından dəvət olunmuş və hal-hazırda fəaliyyətini German Hospitalda davam etdirən uzman cərrah ginekoloq Lalə Qılıçdır. Sizə bütün növ ginekoloji xəstəliklərlə bağlı suallarınız varsa Instagram səhifəmizə yönləndirə bilərsiniz və bizim hal-hazırda bir telefon zəngimiz var. Alo. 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 Buyurun, eşidirik sizi. Salam, buyurun. Sualınızı verin. Həkimimizə sualım var idi. Bəli. Həkim, mənim 20 yaşında bir uşağım olub, evladım. Mən ondan sonra uşaq almamışam. İndi yaşınız neçədir? İndi 24 yaşım var, 4 il. Aha, 4 il öncə. Aha, 4 il öncə bir uşağım olub. İndi uşağa qalmadım. 1 ildən sonra müalicələrə getdim. Yəni, 2 ildir müalicələrə gedirəm. Mənə deyirlər ki, səndə balığın bağlanması problemi var. Mən hazırda və bir ay olar getdim həkimə. Dur balığım saldılar, dur balığım iki tərəfdən də bağlanır. Sizin müalicəniz ancaq suni mayalanmadır. Sağ suni mayalanmıyor. Hər iki boru bağlanıb. Hər iki boru bağlanıb, bəli. Təşəkkürlər sağınıza görə. Biraz öncə danışdığımız kimi, hər iki boru bağlıdırsa, bu artıq buna müalicəvi mənada borunun açdırılma əməliyyatı və digər medikamentoz müalicələri tövsiyə etmirik. Boru bağlıdırsa, borunu açsaq belə funksionallığını itirəcəyi üçün
mütləq şəkildə süni mayalanma tövsiyə edilir. Vali xanım, bizim suallarla yanaşı təşəkkür mesajlarımız da var. Sizə çatdırmamı xahiş elədilər. Çox sağ olun. Və digər bir sualımız. Mən hamiləyəm. Ultrasəs müayənəsində göbək ciyəsi kistası var dedilər. Bunun hamiləliyə mənfi təsiri var mı? 24 həftəlik hamiləliyəm. Nə problemlər ola bilər? Nə məsələt görürsünüz? Belə deyək, əslində, ana bətnindəki döldə hər hansı bir ən kiçik patologiya bilə əslində, böyük şeylərə işarət edə bilər və yaxud da heç bir uşaqlıq daxilindəki, ana bətnindəki döldəki ən böyük problemdə heç bir problem yaratmaya bilər. Bu kistaların səbəbi altında biz bilirik ki, bu kistalar genetik xəstəlikli uşaqlarda da olur. Əgər ikili test və digər diaqnostik testləri normal çıxıbsa xanımın və başqa yanaşı patolojik bir şey yoxdursa, bu, yəni təbii ki, bu ətraflı ultrasəs müayinəsi də diaqnozu qoyulur. Əgər tək başına bir markerdirsa, heç bir əhəmiyyəti yoxdur. Amma yanaşı bir patologiya varsa, o zaman öz həkimi tərəfindən ətraflı müayinələrə aparılmalıdır. Bir sualımızı səsləndirim Instagrama gələn. Zəhmət olmasa, deməli, məndə hamiləliyin 26-cı həftəsində qan gəldi, bir nöqtə boyda ultrasəs müayinəsində keçdim, bir problem görülmədi. Nə ilə əlaqədar ola bilər? Bundan 1-2 gün öncə yenə eyni xəstə bizə belə qorxaraq gəlmişdi bir xəstəmiz. Biz burada nədən şübhələnik? Böyük döldü hamiləlikdir, ləkə varsa, deməli, bir düşük təhlükəsi ola bilər, iki doğuş başlaya bilər. Vaxtından qabaq və ya vaxtında. Müayinədə, ginekolojik müayinədə heç bir açılış görməyiblərsə, ultrasəs müayinəsində hər şey normaldırsa, bu ləkə üçün narahat olmağa ehtiyac yoxdur. Orada uşaqlıq boynundakı incə bir kapilərdə, bir özgürəyə bağlı bir kapilər çatlaması da ola bilər. Bir əhəmiyyəti yoxdur. Yəqin ki, xanım həkiminə gedib, həkimdə heç bir patologiya görməyib. Yəni, narahat olacaq bir şey yoxdur. Gələn həftə yenə həkimini ziyarət eləsin, yəqin ki, çox böyük bir problemlə qarşılaşmayacaq. Bir telefon zəngimiz var. Alo. Alo. Müşkünas xanım, buyurun. Salam. Salam. Həkiminiz salamlayıram, sizi də qədəsini alım. Mənim bir əlim var, gəlinim 4-cü kriteriyə ola bilməz, onu soruşmaq istəyirəm. 3 tərəf kriteriyə olursa, uşağım alıb, 2 tərəf kriteriyədə uşaq qalmayın. Təkib aylığında bir tərəf kriteriyə uşaq qalmayırsa, böyrək. Yaşayan bir uşağı var. Bəli. Yaşayan bir uşağı var. Bir dənə yaşayan uşağı var, bəli, 7-8 yaşın. Aha, oldu. Sonra bir uşaq oldu, biz aylığında kestəri elədirə göstərək təhsilinə qədər. Təşəkkürlər Müşkünas xanım, sualınıza görə. Ümumiyyətlə, biz keysəriyyəni əlzəm çox məcbur qalmadığımız müddətcə çox etməyə tövsiyə etmirik. Çünki keysəriyyə demək bir əməliyyat deməkdir, əməliyyat bir risk deməkdir. Baxın, xanımın iki dənə ana bətnində ölüb və ya yaşamayan uşağı var və bir keysəriyyə ilə yaşayan uşağı var. Xanımın təbii ki, ana olma arzusu var. Profesional bir yerdə 4-cü keysəriyyəsində ola bilər, amma bu, digər xanımlar üçün keçərli bir istək deyil. Yəni, bu, riskli bir əməliyyatdır. Bağırsaqlar yapışa bilər, sidik kisəsində patologiyalar yarana bilər. Hər cür ginekolojik və cərrahi problemlər yarana bilər, amma 4-cü keysəriyyə riskli də olsa, məsləhətli bir yerdə, məsləhətli qan bankının olduğu bir yerdə, qan köçürtmənin olduğu bir yerdə və məsləhətli bir cərrah tərəfindən aparılması əhəmiyyətli olmaqla bərabər hamilə qala bilər. Deməli, mən sual səsləndirmək istəyirəm Instagram səhifəsində. Virus haqqında, papiloma virus haqqında danışmağınızı istəyirdi. Yəni, bunun hamiləliyə bir təsiri ola bilərmi və sonradan xərçəngə keçə bilərmi? Hamiləliyə bir təsiri ola bilərmi? Uşaq, human papiloma virusun çox sayda növü var. Bu, bizim əlimizdə sil dediyimiz bir hadisəni də yarada bilər. Burun içərisində bir polip də yarada bilər, bəzi növləri ki var, bunlar da uşaqlıq boynu xərçəngi yarada bilir. Biz human papiloma virusdan şübhələndiyimiz anda onun genotip olaraq hansı tiplərinin olduğuna dair test edildiyi zaman, əgər xərçəngvari səbəb yaradacaq, proses yaradacaq bir human papiloma virus varsa, biz xanımı daha sıx nəzarətdə saxlayırıq. Çünki biz bilirik ki, human papiloma virus 10 il ərzində xərçəng və xərçəngvari proseslər yarada bilir. Hamiləlikdə isə ilk 3 trimestrdə, əgər HPV testi müsbətdirsə, hamilə qalmamışdan öncə, mütləq şəkildə human papiloma virus üçün simir testi ilk 3 ayda götürülür.
Daha sonra da o test normaldırsa hamilelik sonrasında ertelenebilir human papilloma virüsü müalicesi. Human papilloma virüs müalice edilir bir şey, bir virüs değil. Onun yarattığı sebepler, xərçəngvari proseslər müalicə edilməlidir. Yəni elə bir vasitəmiz yoxdur ki, human papilloma virusu bədəndən yox edək. Sadəcə dünya miqyasında artıq bu şəkildə bir anlayış yaranıb, evlənməmiş 15 yaşından keçmiş xanımlara, yəni cinsi əlaqədə olmamış xanımlara bunun əlavə olaraq peyvəndləri çıxıb, bir çox türünə qarşı qoruyan, spesifik xərçəng türlərinə qarşı qoruyan. Amma bu da yeni bir şeydir. Bundan sonra o peyvəndlə əlaqəli nə cür bir peyvənd vurulmuş xanımlarda uşaqlıq boynu xərçəngi yaranmayacaqmı? Bununla əlaqəli çox da əlimizdə məlumat yoxdur. Amma hal-hazırda yaradılmış belə bir peyvəndi var yəni. Onun üçün də sıx nəzarət əhəmiyyətlidir. Bizim daha bir telefon zəngimiz var. Alo. Alo. Buyurun xanım, eşidirik sizi. Sağ olun xanım. Mənim oğlum, mən 21 yaşım var, 6 ay evliyəm. Keçən ay UZ-yə getdim, mənə dedilər ki, folikulum partlayır, amma hamiləlik başlamadı da. Bu ay UZ-yə getməyimə ehtiyac var, yoxsa bir ay getdim və dedilər partlayır. Getməyimə ehtiyac var, yoxsa yox? Çox sağ olun, sağınıza görə. Təşəkkür edirik, yine bu izləyicimizi də mən təşəkkür etmək istəyirəm. Biz sonsuzluq xəstəsinə bir ili keçməyənə qədər heç bir şey demirik. Hətta bizə də gəlirlər bəzən, 3 aydır evlidir gəlinim, uşaq olmur, 4 aydır qızım toyu olub, amma uşaq olmur. Bunların heç biri əhəmiyyətli deyil, təbiət tələsmədiyi müddətcə bizim də tələsməyə ehtiyacımız yoxdur. Bir ili keçməyənə qədər hələ də folikulunuz yetişib partlayırsa, qoyun partlamağa devam etsin, heç bir başqa müalicəyə ehtiyacımız yoxdur. Stresdən uzaq, rahat stresdən sadəcə. Uzaq, rahat həyat keçirin. Aha. Və mən digər sualımı səsləndirim. 13 həftə 6 gündə hamiləyəm. Eroziya var. Bayaq əslində cavablandırmış. Mən istəyərdim yenə cavablandırasınız. Hamiləli zamanı problem yarada bilərmi mənə? Yaxmada lekasitlər çoxdur. Bu nə problemlər? Sonradan uşağa bir problem yarada bilərmi? Ümumiyyətlə, hamiləliyin özündə bütün fiziolojik sistem dəyişir. Bunu yəni mədə həzm sistemindən tutun da vaginal olaraq floranın dəyişikliyinə qədər, immun sistemin dəyişikliyinə qədər apara bilər. Bunun 13 həftəni keçdiyinə görə, ilk 10 həftəni keçdiyinə görə bu leykositozla əlaqəli, leykositlərlə əlaqəli, bu vaginal axıntılarla əlaqəli həkimi müalicəsinə başlata bilər. Amma eroziya üçün ilk 3 ayda olduğu üçün pap smiri testi normaldırsa heç bir müalicəyə ehtiyac yoxdur. Doğuş sonrasına müalicəsi ertələnə bilər. Belə bir sualımız var Instagram səhifəmizdə. Babasil varsa əgər hamiləlik normal doğuş nəticələnə bilərmi? Yoxsa mütləqdir mi keysəriyyə əməliyyatı? Nə zaman normal doğuş olabilir? Xeyr. Babasil heç bir vaxt keysəriyyə göstəriş ola bilməz. Gemoroid ya da diğer halk arasında babasil diye adlandırılan hadisə bir damardaki genişləmədir əslində. Bu damardaki genişləmə də həm progesteron hormonu, həm hormonal təsirlərlə, həm hamiləliyin bağırsaqlara bastığı baskı nəticəsində də olacağı üçün keysəriyyə ilə olan doğuşlarda da bu gemoroid keçməyəcək. Yenə də bir proktoloq, doğuş sonrasında proktoloq nəzarəti ilə bu hadisənin ötəsindən gəlinə bilər, keysəriyyə ehtiyac yoxdur. Nə gözəl. Bizim daha bir telefon zəngimiz var. Gülşən xanım, buyurun. Alo. Gülşən xanım, eşidirik sizi, sualınızı verin. Anam bir il bundan qabaq süd vəzi xəstəliyinə əməliyyat olmuşdu, amma yenidə onda süd vəzi xəstəliyinə əmələ gəldi əməliyyatdan sonra. Yoxdan keçdi, yumurtalıqda, uşaqlığında fibrom əmələ gəldi, amma su böyüdü də, heç bir qan axma vermir. Bəli. Sualınız var. Səs eşidilmədi. Ananız qeyd etdiniz. Yaşını deyərdi zəhmət olmasa. Anamın 49 yaşı var. 49? Sualınız var sizin? Bu, indi ginekolojik olaraq əməliyyat mı tövsiyə edilib, məsləhət görülüb? Deyirlər ki, əməliyyat olmalıdır, amma heç bir qalxma vermir. Heç bir şikayəti yoxdur. Döş xərçəngi də əlaqəli olaraq... Yox, xərçəng deyil, xoş xasiyyətdir. Xoş xasiyyətdir, aha. Təşəkkürlər sualınıza görə.
Əgər 49 yaşı var, simptom vermirsə, ümumiyyətlə bədənimizdə bir şey bizə simptom vermirsə, əməliyyata ehtiyacı yoxdur. Təbii ki, mən o əməliyyatda yəni müayinə edib xəstəyə baxmamışıq. Fibroma hansı ölçüdədir, hansı orqanlara hansı simptom verir, basırmı, qanaxma yaradırmı, onu bilə bilmirik. Amma simptom verməyən heç bir xəstəliyin əməliyyata ehtiyacı yoxdur. Layiq anlaşında bizim həm zənglərimiz çox, həm də Instagram səhifəmizə gələn suallar çoxdur. Gələn dəfə inşallah bu sualları da cavablandırarsınız. Amma istəyirəm, mövzumuza qayıdaq bir yekun eləyək ki, bizim mövzumuz əslində qadınlarda ginekoloji olaraq patoloji qanaxmalar haqqında idi. Yəni, nə zaman qanaxmalar patoloji hesab olunur? Nə zaman yəni, qadınlar dərhal mütləq həkim ginekoloqa mütəxəssisə yəni, müraciət etsinlər? Qanaxmalar patolojik olaraq dediyim kimi fizioloji prosesdən əlavə bütün qanaxmalar üçün mütləq həkim müraciəti olmalıdır. Bu ara ləkələnmə də ola bilər, spiral qoyduqdan sonra 3 aya qədər uzanmış qanaxmalar da ola bilər. Kontraseptiv dərman istifadə edirdim, yadımdan çıxdı, 2 gün içmədim. Amma yenə də ləkələnmələrim davam edir deyə də ola bilər. Fibromam var, 6 ay qabaq mənə demişlər 3 santimdir, amma qanaxma vermirdi. Və yaxud da 3 ay qabaq 10 santim demişlər, amma qanaxma vermirdi. İndi qanaxma başlayıbsə, həkim nəzarətinə gəlməlidir. Və əgər simptom verirsə və diaqnostik üsullarla, biopsi və histereskopla biz buna diaqnoz qoyduqsa, o zaman əməliyyata da göstərişi olan bir fibroması varsa, mioması varsa, bir polibi varsa, bunun çox da böyük əməliyyata göstərişi olmadan kiçik müdaxilələrlə, kiçik operativ əməliyyatlarla biz bunu ortadan qaldıra bilərik. Lalə xanım, çox təşəkkür edirəm. Gəldiyiniz üçün, sualları cavablandırdığınız üçün çox sağ olun. Yenə gözləyəcəyik sizi. Və əziz tamaşaçılarımız, bir də nəzərinizə çatdırmaq istəyirəm ki, qonağımız Ankara Nümunə Eğitim və Araşdırma Xəstəxanasından dəvət olmuş və hal-hazırda fəaliyyətini German Hospitalı davam elətdirən uzman cərrah ginekoloq Lalə Qılıç idi.